Yoldaşım bizi çiçəklərlə və diqqəti ilə daim sevindirir. Elə bil bütün yorğunluğumuzu unutdurur. Yeni mənzilə köçənlər ilk mərhələlərdə nə qədər iş olduğunu yaxşı anlayır. Təmir sonrası xırda düzəlişlər, yeni mebel və texnika alması, təmizlik və sair. Köç zamanı bu xoşa qarşı işlərdən o qədər yorulmuşdum ki, enerjim tam tükənmişdi. İlk evimiz olduğu üçün hər detal mənim üçün çox önəmli idi. Amma çılçıraq seçimi ən çətin mərhələ oldu. Hansı çılçırağın evimizə yaraşacağını təsəvvür belə edə bilmirdim. Bu məsələni bundan artıq uzada bilməyəcəyimi anlayanda isə suallara cavab tapmaq üçün mağazaya yollandım. Bir neçə mağazanı araşdırıb sonda Lumigrandı seçdim. Bəyəndiyim məqam o oldu ki, müxtəlif üslubda məhsul çeşidi çox böyükdür. İlk baxışdan diqqətimi çəkən bir çox gözəl model orada idi. Əvvəlcə elə düşündüm ki, çılçırağım mütləq minimalist üslubda olmalıdır. Artıq detallarsız, açıq tonlarda və sadə. Amma bu qədər böyük seçimlə qarşılaşanda suallarıma cavab tapmaq əvəzinə əksinə yeniləri yarandı. Hətta klassik modellər belə xoşuma gəlməyə başladı. Boş əllə çıxmaq istəmədiyim üçün məsləhətçilərdən kömək istədim və onların dəstəyi ilə nəhayət doğru seçimi edə bildim. Unutmamış əsas xəbəri də sizə çatdırmaq istəyirəm. Lumigrantda hal-hazırda işıqlı cümə endirimləri var. 80%-ə qədər endirim, tam kart və bir kart keçərlidir. Həm keyfiyyət, həm də qiymət baxımından çox sərfəlidir. Quraşdırma bitməmişdən anladım ki, bu seçimlə yanılmamışam. Nəticə tam ürəyimcə olacaq. Sadə bir detal evin ab-havasını tamamilə dəyişir. Otaqların son görünüşü istədiyim kimi oldu. Məndən də çox bu dəyişikliyə qızım sevindi. Onun üçün bu hadisə balaca bir bayrama çevrildi. Açığı desəm elə mənim üçün də. Əgər siz də evinizə zəriflik qatmaq və ya kiçik dəyişiklik etmək istəyirsinizsə, mütləq Lumigranda baş çəkin. Əminəm razı qalacaqsınız.